إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له ونشهد أن لا إله إلا الله وحده لا شريك له ونشهد أن محمدا عبده ورسوله أما بعد الواجز كتابنا أخماغ دوام التريك Qada'ul fəvaid, yaddan çıxıb qılınmayan namazların qəzası. An Ənəs radiyallahu anhu qala, qala nəbiyyullahi sallallahu aleyhi və səlləm, Mən nəsiyə salətən əv nəmə ənhə fəkəffərətuhə ən yusalliyəhə izə zəkərəhə. Ənəs radiyallahu anhu deyir ki, Allahın Peyğəmbəri sallallahu aleyhi və səlləm belə buyurmuşdur. Kim bir namazı unudar, yaxud yatıb qalarsa, onun kəffarəsi yadına düşən kimi namazı qılmaqdır. Həl yaqdi mən tərəkə salətə əmdən həttə xaracə vaqtuha, namazın vaxtı çıxana qədər qəsdən namazı tərk edən kimsə onun qəzasını qılmalıdırmı? Qala İbn Həzm rahimehullah fil Muhalla. İbn Həzm rahimehullah el Muhalla kitabında deyir. İnna Allaha Taala ceala li kulli salati fardin waqtan mahdudat tarafeyn. Uca Allah hər bir fərz namazı üçün iki tərəfdən məhdud vaxt təyin etmişdir. Yadxulu fi hinin mahdud وَيَبْطُلُ فِي وَقْتٍ مَحْدُودٍ فَلَا فَرْقَ بَيْنَ مَنْ صَلَّاهَا قَبْلَ وَقْتِهَا وَبَيْنَ مَنْ صَلَّاهَا بَعْدَ وَقْتِهَا Namazın vaxtı müəyyən anda başlayır, müəyyən anda bitir. Namazı vaxtından əvvəl qılanla, vaxtından sonra qılan arasında fərq yoxdur. لِأَنَّ كِلَيْهِمَا صَلَّى فِي غَيْرِ الْوَقْتِ Çünki hər iki halda namaz vaxtsız qılınmışdır. وَأَيْضًا فَإِنَّ الْقَضَاءَ إِيْجَابُ شَرْعٍ وَالشَّرْعُ لَا يَجُوزُ لِغَيْرِ اللَّهِ تَعَالَى على لسان رسوله صلى الله عليه وسلم ولو كان القضاء واجبا على العامد لترك الصلاة حتى يخرج وقتها لما أغفل الله تعالى ولا رسوله صلى الله عليه وسلم ذلك ولا نسياه ولا تعمد إعناتنا بِتَرْكِ بَيَانِهِ وَمَا كَانَ رَبُّكَ نَسِيَّ Həmçinin namazın qəzası da şəriətin əmridir. Şəriət isə yalnız Peyğəmbərin uca Allahdan bizə çatdırdığı əmr əsasında olur. Əgər bilərəkdən namazı qəzaya buraxan kimsənin qəza etməsi vacib olsaydı, uca Allah və Peyğəmbəri bundan qafil olmaz və unutmazdılar. Həmçinin bu haqda bizə xəbər verməyi qəsdən tərk etməzdilər. Uca Allah buyurur, Rəbbin öz bəndələrini unudan deyildir. وَكُلُّ شَرِيعَةٍ لَمْ يَأْتِ بِهَا الْقُرْآنُ وَالسُنَّةُ فَهِيَ بَاطِلٌ Qur'an və sünnə ilə buyurulmayan hər bir şəriət batildir. Deməli, namazların qəzası haqqında müəllif Hafizahullah buyurur ki, namazlardan yalnız unudaraq və yaxud yatıb qaldığı zaman ötürdüyü namazlar qəza olunur. Amma qəsdən ötürülən namazların, bilə-bilə qəsdən ötürülən namazların qəza olunması haqqında yəni bir dəlil yoxdur və dəlil olmadığı üçün də dəlil olmadığı üçün onu da vacib etmək
doğru deyildir. Və buna da izah İbn Hazm rahimehullahın sözünü gətirir. Yəni izah olaraq. Sonra buyurur: "El-avqatu allati nuhiya anis-salati fiha." Namaz qılmağın qadağan olunan vaxtları. An Uqba ibn Amir radiyallahu anhu qal: "Thalathu sa'atin kana Rasulullah sallallahu alayhi wa sallam yanhana an nusalli fihinna aw an naqbura fihinna mawtana." حين تطلع الشمس بازغة حتى ترتفع وحين يقوم قائم الظهيرة حتى تميل الشمس وحين تضيف الشمس للغروب حتى تغرب. عقبة بن عامر رضي الله عنه deyir ki Peygamber sallallahu aleyhi ve sellem bize günün 3 vakti namaz kılmağı ve ya ölülerimizi bastırmağı qadağan edirdi. Günəş doğub tam yüksələnə qədər, günorta kölgə itən vaxtdan, günəş zenit xəttini keçənə qədər, günəş batmağa doğru meyl edib, ta batana qədər. Və qad bəyyənən Nəbiyyü sallallahu aleyhi və səlləm illətən nəhyi anissalati fi hədihil avqati bi qavlihi li Amr ibni Əbsə صلي صلاة الصبح ثم أقصر عن الصلاة حتى تطلع الشمس حتى ترتفع فإنها تطلع حين تطلع بين قرني الشيطان. Peygamber sallallahu aleyhi ve sellem bu vaxt namaz kılma hakkında olan qadağanın səbəbini Amr ibn Abəsəyə dediyi bu sözlərlə açıqlamışdır. Sübh namazını qıl, sonra günəş çıxıb yüksələnə qədər namaz qılma. Çünki günəş çıxarkən şeytanın buynuzları arasından çıxır və kafirlər ona səcdə edirlər. Və hinə idin yəscudu ləhəl kuffar. Thumma salli fə innəs salətə məşhudətun məhdurətun həttə yəstəqillə zillu bir rumhi. Thumma əqsir anis saləti fə innəhə فإنه حينئذ تسجر جهنم. Çünki günəş çıxarkən şeytanın buynuzları arasından çıxır və kafirlər ona səcdə edir. Sonra kölgə düz dayanana, yəni yalnız şimala meyl edənə qədər namaz qıl. Həqiqətən mələklər namaza gəlir və iştirak edirlər. Sonra namazı dayandır. Sonra namazı dayandır, çünki bu vaxt cəhənnəm alovlanır. فَإِذَا أَقْبَلَ الْفَيْءُ فَصَلِّ فَإِنَّ الصَّلَاةَ مَشْهُودَةٌ مَحْضُورَةٌ حَتَّى تُصَلِّ الْعَصْرِ ثُمَّ أَقْصِرْ عَنِ الصَّلَاةِ حَتَّى تَغْرُبَ الشَّمْسِ فَإِنَّهَا تَغْرُبُ بَيْنَ قَرْنَيِ الشَّيْطَانِ وَحِينَ اِذٍ يَسْجُدُ لَهَا الْكُفَّارِ. Kölgə şərqə meyl etdikdən sonra əsr namazını qılana qədər namaz qıl. Həqiqətən mələklər namaza gəlir və iştirak edirlər. Sonra günəş batana qədər namaz qılma. Həqiqətən günəş şeytanın buynuzları arasında batır və bu zaman kafirlər ona səcdə edirlər. Və yüstəfnə min hədən nəhi zəmanun və məkan. Bu qadağadan bir zaman və bir məkan istisnadır. Yəni, bu qadağadan istisna olan zaman və məkan vardır. Əmmə zəman fə indəl istivai yəvməl cümuəti. İstisna olunan zaman cümə günü günorta üstüdür. لقوله صلى الله عليه وسلم لا يغتسل رجل يوم الجمعة فيتطهر ما استطاع من طهر ويدهن من دهن أو يمس من طيب بيته ثم يخرج فلا يفرق بين اثنين ثم يصلي ما كتب له ثم ينصت إذا تكلم الإمام إلا غفر له ما بينه وبين الجمعة الأخرى.
Peyğəmbər sallallahu aleyhi və səlləm buyurmuşdur, hər hansı bir insan cümə günü qusul alar, bacardığı qədər təmizlənər, yağlanar, gözəl görsənmək üçün saçına xüsusi yağ sürtər, evində olan ətirlə ətirlənər, sonra evindən çıxıb məscidə gedər, iki nəfəri ayırmaz, yəni ön tərəfə keçmək üçün cəmaatın arasından keçməz, lazım olan qədər namaz qılar, sonra imam xütbə verdiyi zaman susarsa, olduğu cümə ilə qarşıdakı cümə arasında olan günahları bağışlanar. فَنَدَبَهُ إِلَى صَلَاتٍ مَا كُتِبَ لَهُ وَلَمْ يَمْنَعُهُ عَنْهَا إِلَّا فِي وَقْتِ خُرُوجِ الْإِمَامِ Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləm, cümə günü imam xütbəyə başlayana qədər cümə namazından öncə cəmaatı namaz qılmağa təşviq etmişdir. وَلِهَذَا قَالَ غَيْرُ وَاحِدٍ مِنَ السَّلَفِ مِنْهُمْ عُمَرْ ابْنِ خَطَّابِ رَضِيَ اللَّهُ عَنْهُ وَتَبِعَهُ عَلَيْهِ الْإِمَامُ أَحْمَدُ ابْنُ حَنْبَلَ خروج الإمام يمنع الصلاة وخطبته تمنع الكلام فجعلوا المانع من الصلاة خروج الإمام لانتصاف النهار Buna görə bir çox sələflər məsələn Ömər ibn Xattab, İmam Əhməd ibn Hanbəl demişlər ki, imamın minbərə çıxması artıq namaz qılmağın qadağan olunması deməkdir. İmamın xütbəyə başlaması isə danışmağın qadağan olması deməkdir. Demək, onlar bu zamanda namaz qılmamağın səbəbi olaraq vaxtın günorta olmasını deyil, imamın minbərə çıxmasını əsas gətirmişlər. وَأَمَّا الْمَكَانِ فَمَكَّ زَادَهَا اللَّهُ تَعَالَى تَشْرِيفًا وَتَعْظِيمًا فَلَا تُكْرَهُ الصَّلَاةُ فِيهَا فِي شَيْءٍ مِّنْ هَذِي الْأَوْقَاتِ لِقَوْنِهِ صَلَّى اللَّهُ عَلَيْهِ وَسَلَّمْ İstisna olunan məkan Kəbə evidir. Allah bu evin şərəf və əzəmətini ucaltsın. Əvvəldə deyilən vaxtların heç biri bu evdə namaz qılmağı qadağan etmir. Çünki sallallahu aleyhi və səlləm belə buyurmuşdur. Yə bəni abd-i mənaf, lə təmnəu əhədən tafə bihədəl beyti və sallə əyyətə səətin min leylin əv nəhar. Ey abd-i mənaf oğulları, günün istənilən vaxtında bu evi tavaf etmək və namaz qılmaq istəyənləri bu işdən qadağa etməyin. وَالصَّلَاةُ الْمَنْهِيُّ عَنْهَا فِي هَذِهِ الْأَوْقَاتِ هِيَ صَلَاةُ التَّطَوُّعِ الْمُطْلَقِ الَّذِي لَا سَبَبَ لَهُ فَيَجُوزُ فِي هَذِهِ الْأَوْقَاتِ قَضَاءُ الْفَوَائِتِ فَرِيضَةً كَانَتْ أَوْ نَافِلَةً لِقَوْلِهِ صَلَّى اللَّهُ عَلَيْهِ وَسَلَّمَ مَنْ نَسِيَ صَلَاةً فَلْيُصَلِّ إِذَا ذَكَرَهَا لَا كَفَّارَةَ لَهَا إِلَّا ذَلِكَ Bu vaxtlarda qadağan olunan namazlar heç bir səbəbi olmayan nafilə namazlarıdır. Amma bu vaxtlarda ötürülən fərz və ya nafilə namazların qəzasını qılmaq olar. Belə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm demişdir, kim bir namazı unudarsa yadına düşən kimi onu qılsın. Bu əməlin bundan başqa kəffarəsi yoxdur. Kəmə təcuzu salatu aqibəl vudu'i fi eyyi vaxtin kən. Həmçinin günün istənilən vaxtında dəstəmaz alandan sonra namaz qılmaq olar. Li hadisi Əbi Hurayrətə ənnə-nəbiyyə sallallahu aleyhi və səlləmə qali li bilalin ində salati subhi. Əbu Hurayrə radiyallahu anhu deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm sübh namazından öncə Bilalla belə demişdir. Yə Bilal. أخبرني بأرجع عمل عملته في الإسلام فإني سمعت دفن عليك بين يدي في الجنة قال ما عملت عملا أرجع عندي أني لم أتطهر طهورا في ساعة من ليل أو نهار إلا صليت بذلك الطهور ما كتب لي أن أصلي
Ey Bilal, İslamda könüllü etdiyin ən gözəl əməl haqqında mənə xəbər ver. Könüllü etdiyin deyiliz, amma ən ümid bəslədiyin əməl haqqında. Çünki mən sənin ayaqqabılarının tıqqıltısını cənnətdə öz qarşımda eşitmişəm. Bilal dedi, mənim könüllü etdiyim, yəni ən ümid bəslədiyim əməl budur ki, mən istər gecə, istərsə də gündüz vaxtı, hər dəfə dəstəmaz alanda mənə yazılan qədər, yəni Allah-u Teala'nın təqdir etdiyi sayda namaz qılıram. وَتَجُوزُ تَحِيَّةُ الْمَسْجِدِ لِقَوْلِهِ صَلَّى اللّٰهُ عَلَيْهِ وَسَلَّمْ اِذَا دَخَلَ أَحَدُكُمُ الْمَسْجِدَ فَلَا يَجْلِسْ حَتَّى يُصَلِّيَ رَكْعَتَيْنِ Həmçinin bu vaxtlarda məscidə daxil olduqda salam namazı qılmaq olar. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem belə demişdir, biriniz məscidə daxil olduqda iki rəkat namaz qılmamış oturmasın. النهي عن التطوع بعد طلوع الفجر وقبل صلاة الصبح. Sübh vaxtı daxil olduqdan sonra, sübh namazından öncə namazın sünnəsindən başqa nafilə namazı qılmağın qadağa olunması. An Yəsər Mövlə İbn Umar qalə rəani İbn Umar və ənə usalli bağdə tulu'il fəcri fəqalə ya Yəsər inna Rasulullah sallallahu aleyhi və səlləmə xaraca aleynə və nəhnu nusalli hədihi salə fəqalə liyubəlliq şəhidukum qaibəkum lə tusallu bağdəl fəcri illə səcdətəyni. İbn Umar'ın köləsi Yəsər deyir ki, mən sübh vaxtı daxil olandan sonra namaz qıldıqda İbn Umar məni gördü və dedi, ey Yəsər, biz sənin qıldığın bu namazı qıldığımız zaman Peyğəmbər sallallahu aleyhi və səlləm bizi gördü və dedi, burada olanlar olmayanlara çatdırsınlar. Sübh vaxtı daxil olduqdan sonra iki rükətdən, yəni sübh namazın sünnəsindən artıq namaz qılmayın. Yəni sübh əzanından sonra iqaməsinə qədər yalnız sübhün İki rəkatı qılın, ondan əlavə namaz qılmayın. Sonra buyurur müəllif, Hafizəullah, Ənnəhyü ənittatavvu'i idə uqimətis salə. Namaz üçün iqamə verildikdə nafilə namazı qılmağın qadağan olunması. An Abi Hurayra anna an-nabiyya sallallahu aleyhi ve sellem qal, idə uqimətis salatu fələ salata illəl məktubə. Abu Hurayra Peyğəmbər sallallahu aleyhi ve selləmin belə dediyini rəvayət edir. Namaz üçün iqamə verildikdə fərz namazından başqa namaz qılınmaz. Əl-məvadi'u ləti nuhiyə anissaləti fihə. Namaz qılınması qadağan olunan məkanlar, yerlər. Ən Əbi Hureyrətə ənə Rasulallah sallallahu aleyhi və səlləmə qal, فضلت على الأنبياء بست أعطيت بجوامع الكلم ونصرت بالرعب وأحلت لي الغنائم وجعلت لي الأرض طهورا ومسجدا وأرسلت إلى الخلق كافة وختم بالنبيون أبو هريرة رضي الله عنه پیغمبر صلى الله عليه وسلم belə dediyini rivayət edir. Mən 6 şeylə peyğəmbərlərdən üstün edilmişəm. Mənə mənası geniş olan sözlər bəxş edilmişdir. Mənə düşmənin qəlbinə qorxu salınmaqla kömək verilmişdir. Yəni qorxu ilə zəfər çalmışam. Qənimət mənə halal edilmişdir. Yer üzü mənim üçün paklıq və səcdəgah edilmişdir. Mən bütün insanlara peyğəmbər olaraq göndərilmişəm, mənimlə peyğəmbərliyə xitam verilmişdir. Yer üzü bütünlüklə səcdəgah sayılır, yalnız aşağıdakı hədislərdə deyiləcək hallar istisna olunur. Fəl-ardu kulluha məscidun illə məstuthniyə fi hədil əhədif.
عن جندب بن عبد الله البجلي قال سمعت رسول الله صلى الله عليه وسلم قبل أن يموت بخمس وهو يقول ألا وإن من كان قبلكم كانوا يتخذون قبور أنبيائهم وصالحيهم مساجد ألا فلا تتخذوا القبور مساجد إني أنهاكم عن ذلك. Cündub ibn Abdullah Əlbəcəli deyir ki, mən Peyğəmbər sallallahu aleyhi və səlləm vəfat etmədən 5 gün öncə onun belə dediyini eşitdim. Həqiqətən sizdən öncəkilər öz Peyğəmbərlərinin və əməli salih insanların qəbirlərini özlərinə səcdəgah edirdilər. Siz isə qəbirləri səcdəgah etməyin, mən sizi bu işdən çəkindirirəm. Və an Əbi Səidin el-Xudriyə qalə Rasulullah sallallahu aleyhi və səlləm, Əl-ardu kulluha məscidun illəl-məqbaratu vəl-həmməm. Əbu Səid el-Xudri Peyğəmbərin sallallahu aleyhi və səlləm belə dediyin rivayət edir. Hammam və qəbristanlıqdan başqa yer üzünün hər tərəfi səcdəgahdır. وعن البراء بن عازب قال سئل رسول الله صلى الله عليه وسلم عن الصلاة في مبارك الإبل فقال لا تصلوا في مبارك الإبل فإنها من الشياطين وسئل عن الصلاة في مرابض الغنم فقال صلوا فيها فإنها بركة. Bərə ibn Azib deyir ki, Peyğəmbərdən sallallahu aleyhi və səlləmdən dəvə tövləsində namaz qılma haqqında soruşdular. O belə cavab verdi. Dəvə tövləsində namaz qılmayın, həqiqətən onlar şeytandandırlar. Sonra qoyun tövləsində namaz qılma haqqında soruşdular. Cavabı isə belə oldu, orada namaz qılın, həqiqətən qoyun bərəkətdir. Sonra əzan bölümü gəlir əzan haqqında. Əl-əzən hükmuhu, əzanın hökmü. Əl-əzən huvəl-i'lamu bi-duxuli vaqti-s-salati bi-əlfazin məxsusa və huvə vacibun. Azan namaz vaxtının daxil olduğunu xüsusi sözlərlə bildirmək deməkdir. Onun hükmü vacibdir. An Malik ibn al-Huwayrith anna an-nabiyya sallallahu alayhi wa sallam qala idha hadaratis salatu falyu'adhdhin lakum ahadukum wa liya'ummakum akbarukum. Malik ibn al-Huwayrith Peygamberin sallallahu alayhi wa sallamin belə dediğini rivayet edir. Namaz vaxtı yetişdikdə biriniz əzan versin, böyüyünüz isə namazda sizə imamlıq etsin. Fəqəd əmərəhu sallallahu aleyhi və səlləm bil əzəni vəl-əmru lil-icabi kəmə huvə məlum. Peyğəmbərin sallallahu aleyhi və səlləmin əzan verməyi əmr etmişdir. Peyğəmbər sallallahu aleyhi və səlləm onlara əzanı əmr etdi. Məlum məsələdir ki, əmr olunan əməl onun vacib olmasına dəlalət edir. Və an Ənəsin ənnə nəbiyyə sallallahu aleyhi və səlləm kənə idə qəzə binə qəvmən ləm yəkun yəğzu binə həttə yusbihə və yanzura fəin səmiə əzənən kəffə ənhum və in ləm yəsmə əzənən əğərə aleyhim. Ənəs deyir ki, radiyallahu anhu, Peyğəmbər sallallahu aleyhi və səlləm bizimlə bərabər döyüşə gedərkən səhər açılana qədər hücum etməzdi, gözləyərdi. Əgər əzan səsi eşitsəydi, onlara toxunmazdı. Əzan səsi eşitmədikdə isə onlara hücum çəkərdi. Fadluhu, əzanın fəziləti. عن معاوية رضي الله عنه أن النبي صلى الله عليه وسلم قال إن المؤذنين أطول الناس أعناقا يوم القيامة. معاوية Peyğəmbər radiyallahu anhu Peyğəmbərin sallallahu aleyhi ve sellem belə dediğini rivayet edir. Qiyamət günü müəzzinlər insanlar arasında ən uzun boyunlu olacaqlar. وعن عبد الرحمن بن عبد الله بن عبد الرحمن بن أبي صعصعة الأنصاري ثم المازني عن أبيه أنه أخبره أن أبا سعيد الخدري قال له إني أراك تحب الغنم والبادية ف
فإذا كنت في غنمك أو باديتك فأذنت بالصلاة فارفع صوتك بالنداء، فإنه لا يسمع مدى صوت المؤذن جن ولا إنس ولا شيء إلا شهد له يوم القيامة. قال أبو سعيد: سمعته من رسول الله صلى الله عليه وسلم. عبد الرحمن ابن عبد الله ابن عبد الرحمن ابن أبو صعصع الأنصاري sonra Əl-Məzini atasının ona belə dediğini deyir. Abu Said Al-Xudri mənə belə deyib: mən görürəm ki, sən qoyun otarmağı və vadidə yaşamağı çox sevirsən. Qoyun otararkən, yaxud vadidə olarkən əzan verdikdə onu uca səslə oxu. Həqiqətən müəzzinin səsini eşidən cin, insan və hər şey qiyamət günü onun bu əməlinə şahidlik edəcəklər. Əbu Səid Əl-Xudri bunu Peyğəmbərdən eşitdiyini demişdir. Sıfətuhu, əzanın necəliyi, vəsfi forması. An Abdullah ibn Zeyd ibn Abdurrabbi qala: lamma ajma'a Rasulullah sallallahu alayhi wa sallam an yadriba bin naqus wa huwa lahu karihun li muwafaqatihi an-nasara tafa bi min al-layli ta'ifun wa ana na'imun rajulun alayhi thawban akhdaran wa fi yadihi naqus yahmiluh. Abdullah ibn Zeyd ibn Abdurrabbihi deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem cemaatı toplamaq üçün zəng çaldırmaq qərarına gəlmişdi. Lakin xəçpərəslər də belə etdikləri üçün Peyğəmbər sallallahu aleyhi ve sellem bundan narahatlıq hissi keçirirdi. Bu ərəfədə mən yuxuda olarkən bir nəfər yuxuma gəldi. Həmin adamın əynində 2 ədəd yaşıl paltar, əlində isə zəng var idi. Qalə fəqultu ya Abdallah, ətəbi'un naqus? Qalə və mə tasna'u bihi? Mən ona dedim: ey Allahın bəndəsi, o zəngi satırsan mı? O dedi: onu nə inirsən? Qalə qultu nəd'u bihi ilə salə? Mən ona dedim: biz onunla cemaatı namaza çağıracağıq. Qala əfəla ədullüka alə xeyrin min dəlik fəqultu bələ. O dedim: mən sənə bundan daha xeyirlisini deyim mi? Mən dedim: əlbəttə de. قال تقول الله أكبر الله أكبر الله أكبر الله أكبر أشهد أن لا إله إلا الله أشهد أن لا إله إلا الله أشهد أن محمدا رسول الله أشهد أن محمدا رسول الله حي على الصلاة حي على الصلاة حي على الفلاح حي على الفلاح الله أكبر الله أكبر لا إله إلا الله. Yəni o dedi: bax, belə deyirsən. Yəni bu sözləri, əzanın sözlərini dedi. Qala thumma istəxara ghayra ba'id qala thumma taqulu idha aqamt. Sonra biraz aralandı və dedi: namaza durduqda isə belə deyirsən. Yəni iqamə verdiyin zaman belə deyirsən. Allahu ekber Allahu ekber eşhedü en la ilaha illallah eşhedü enne Muhammeden Resulullah hayye alel salah hayye alel felah kad qametis salatu kad qametis salah Allahu ekber Allahu ekber la ilaha illallah. قال فلما أصبحت أتيت رسول الله صلى الله عليه وسلم فأخبرته بما رأيت. Abdullah ibn Zeyd ibn Abdurrabbi deyir: səhər açılanda Peyğəmbərin sallallahu aleyhi ve sellemin yanına gəldim və yuxuda gördüklərimi ona danışdım. Və qala Rasulullah sallallahu aleyhi ve sellem: İnnə hədihi rü'ya haqqun inşaallah. Thumə əmara bittəzin fəkənə biləl məvlə Əbi Bəkr yüəzzinu bidəlik.
O isə dedi, bu yuxu haqq yuxudur inşallah. Sonra əzan verilməsini əmr etdi. Əzanı Əbu Bəkrin köləsi Bilal oxuyurdu. İstihbabu cəm'il müəzzini beynə kulli təkbirateyni fi nəfəsin. Müəzzinin iki təkbiri, Allahu Əkbar sözlərini bir nəfəsə verməsinin müstəhəb olması. An Umar ibn Xattab radiyallahu anhu qal Rasulullah sallallahu aleyhi ve sellem İzə qaləl müəzzinu Allahu Əkbar, Allahu Əkbar فقال احدكم الله اكبر الله اكبر ثم قال اشهد ان لا اله الا الله قال اشهد ان لا اله الا الله ففيه اشاره ظاهره الى ان المؤذن يجمع بين كل تكبيرتين وان السامع يجيبه كذلك عمر بن الخطاب peygamberin sallallahu aleyhi ve sellem bile dediğini rivayet eder. Müəzzin Allahu Əkbar, Allahu Əkbar dedikdə biriniz Allahu Əkbar, Allahu Əkbar desə, sonra Əşhədu ən Lə İləhə İllallah dedikdə biriniz Əşhədu ən Lə İləhə İllallah desə. Bu hədisdə açıq-aşkar göstərilir ki, müəzzin iki təkbiri bir nəfəslə deyir. Onu eşidən də eyni şəkildə təkrar edir. Yəni, bu hədisdən açıq-aydın bilinir ki, Allahu Əkbar sözləri tək deyilmir. Allah, necə ki bəziləri, bəzən əzan verən deyirlər ki, Allahu Əkbar, Allahu Əkbar, Allahu Əkbar, Allahu Əkbar, yəni belə yox. Allahu Əkbar, Allahu Əkbar, Allahu Əkbar, Allahu Əkbar, yəni iki cümlədə deyilməlidir. Bir yerdə, iki təkbir bir yerdə müstəhəb olan forması belədir. Allahu Əkbar, Allahu Əkbar, Allahu Əkbar, Allahu Əkbar. Sonra buyurur ki, istihbabu tərci' Azan oxuyarkən kəlmə-i şəhadəti uca səslə dedikdən sonra yenidən sakit səslə təkrar etmək müstəhəbdir. Buna tərci' deyilir. Ət-tərci' huvəl-uvdu ilə şəhadətəyni marrateyni bir-raf-i sovti bə'də qavlihimə marrateyni bi xafti sovti. Yəni, aşağı səslə dedikdən sonra yuxarı səslə demək. An Əbi Məhzurətə radiyallahu anhu ənnə nəbiyyəllahi sallallahu aleyhi və səlləm əlləməhu hədəl əzən Allahu Əkbar, Allahu Əkbar Əşhədu ən la iləhə illallah Əşhədu ən la iləhə illallah Əşhədu ənnə Muhammədə Rasulullah, Əşhədu ənnə Muhammədə Rasulullah. Thümmə yaudu fəyəqul, Əşhədu ən la iləhə illallah, Əşhədu ən la iləhə illallah, Əşhədu ənnə Muhammədə Rasulullah, Əşhədu ənnə Muhammədə Rasulullah. Həyə aləs-salə, iki dəfə, həyə aləl-fələm, iki dəfə, Allahu Əkbar, Allahu Əkbar, la iləhə illallah. Deməli, tərciin müstəhəb olunması. Tərciin nədir? Buna tərciin deyilir. Deməli, Allahu Əkbar, Allahu Əkbar. Yəni, bu rivayətdə Allahu Əkbar bir dəfə gəlir. Hansı bir dəfə deyildiyi zaman bir cümlə formasında. İki dəfə təkbir gəlir. Amma başqalarında isə dörd dəfədir. Burada iki dəfə. Allahu Əkbar, Allahu Əkbar, Allahu Əkbar. Sonra gəlir aşağı səslə, müəzzin deyir ki, aşağı səslə şəhadətləri deyir. Əşhədu ən la iləhə illallah, Əşhədu ən la iləhə illallah, Əşhədu ənnə Muhammədə Rasulullah, Əşhədu ənnə Muhammədə Rasulullah. Sonra səslə deyir, Əşhədu ən la iləhə illallah, Əşhədu ən la iləhə illallah, Əşhədu ənnə Muhammədə Rasulullah, Əşhədu ənnə Muhammədə Rasulullah. Deməli, tərciin forması birinci, bu şəhadət təkbirdən sonra aşağı səslə şəhadətləri deməsi, sonra uca səslə yenə təkrar etməsidir. Sonra buyurur, Ət-təsvibu fil əzənil əvvəli lissubhi.
Sübhün birinci əzanında əs-salatu xayrun minən-nəum sözlərini əlavə etmək müstəhəbdir. An Abi Mahzurata anna an-nabiyya sallallahu alayhi wa sallam allamahu al-adhana wa fihi hayya 'ala al-falah. Hayya 'ala al-falah. As-salatu khayrun min an-nawm. As-salatu khayrun min an-nawm. Fil-ula min as-subhi. Allahu akbar, Allahu akbar, la ilaha illallah. Abu Mahzura radiyallahu anhu deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem ona əzanı öyrətmiş və belə deməsini buyurmuşdur. Hayya alal fəla, hayya alal fəla. Sonra sübhün ilk azanında Es-salatu xayrun minən-nəum, Es-salatu xayrun minən-nəum. Allahu ekber, Allahu ekber, la ilaha illallah. Qal el-əmir es-sanani fi subulüs-selam, qal İbn Raslan, فشرعية التثويب إنما هي في الأذان الأول للفجر لأنه لإيقاظ النائم وأما الأذان الثاني فإنه إعلام بدخول الوقت ودعاء إلى الصلاة. أمير الصنعاني رحمه الله سبل السلام adlı kitabında İbn Raslan'ın böyle dediğini kaydedir. Es-salatu hayrun minen nevm sözleri yalnız sübh namazının birinci ezanında değildir. Çünki birinci əzan yatanı namaza oyatmaq üçündür. İkinci əzan isə namazın vaxtının daxil olmasını bildirmək və namaza çağırmaq üçündür. Yəni, daha yaxın olan odur ki, birinci əzana aiddir və ikincidə deyilməsində də bir problem yoxdur və yaxud da bəzi yerlərdə iki əzan verilmir. Bir əzan verildiyi zamanda deyilməsində bir problem yoxdur, inşallah. İstihbabul əzan fi əvvəlil vaqti və təqdimuhu aleyhi fil fəcri xassatan. Azanı ilk vaxta vermək müstəhəbdir. Xüsusilə sübh namazında əzanı namazın vaxtı girməmiş vermək müstəhəbdir. Yəni o vaxt iki əzan verilirdi. Birinci əzanı sübh namazının vaxtı girməzdən əvvəl verirdilər. An Cabir ibn Samura qala kana Bilal yuəzzinu izə zalatiş-şəmsu la yəxrimu thumma la yuqim hatta yəxruca ilayhi nəbiyyu sallallahu alayhi və sallam fə izə xaraca aqama hina yarahu. Cabir ibn Samura radiyallahu anh deyir ki, Bilal günəş zenit xəttini keçən kimi gecikmədən əzan verərdi. Amma Peyğəmbər gələnə qədər iqamə verməzdi. Peyğəmbərin sallallahu aleyhi və səlləm gəlişini gördükdə iqaməni verərdi. وعن ابن عمر رضي الله عنهما أن النبي صلى الله عليه وسلم قال إن بلالا يؤذن بليل فكلوا واشربوا حتى يؤذن ابن أم مكتوم. İbn Umar radiyallahu anhu Peygamber sallallahu aleyhi ve sellem böyle dediğini rivayet edir. Bilal gece ezan verir. Siz İbn Umm Mektum ezan verene kadar yiyin için. Ve kad beyyene Nebi sallallahu aleyhi ve sellem الحكمة من تقديم الأذان في الفجر على الوقت بقوله لا يمنعن أحدكم أذان بلال من سحوره فإنه يؤذن أو قال ينادي بليل ليرجع قائمكم ولينبه نائمكم. Peygamber sallallahu aleyhi ve sellem sübh ezanının namazın vaxtının girməsindən öncə verilməsinin hikmətini açıqlayaraq demişdir. Bilalın əzanı sizi suhurdan, oruç tutarkən səhər yemək içməyindən yayındırmasın. O gecə əzan verir ki, gecə namazı qılanlar dinləsinlər, dinlənsinlər, yatanlar isə oyansınlar. Yəni, o gecə əzan verir ki, gecə namazı qılanlar, yəni, artıq dinlənsinlər, yatanlar isə oyansınlar. Əzan və iqaməni eşidərkən nə demək lazımdır?
ما يقال عند سماع الأذان والإقامة؟ يستحب لمن سمع الأذان والإقامة أن يقول مثل ما يقول المؤذن. Azan və iqaməni eşidərkən müəzzinin dediklərini təkrarlamaq müstəhəbdir. Yəni, əzan barəsində ixtilaf yoxdur, amma iqamənin təkrarlanmasında isə ixtilaf vardır. وعن أبي سعيد أن النبي صلى الله عليه وسلم قال إذا سمعتم النداء فقولوا مثل ما يقول المؤذن. أبو سعيد رضي الله عنه Peygamberin صلى الله عليه وسلم belə dediğini rivayet edir. Azanı eşidərkən müəzzinin dediklərini siz de deyin. وعن عمر بن الخطاب رضي الله عنه قال قال رسول الله صلى الله عليه وسلم إذا قال المؤذن الله أكبر الله أكبر فقال أحدكم الله أكبر الله أكبر. Ömər ibn Xattab radiyallahu anhu Peyğəmbər sallallahu aleyhi ve sellem belə deyini rivayet edir. Müəzzin Allahu Ekber, Allahu Ekber dedikdə biriniz Allahu Ekber, Allahu Ekber desə, sonra ثم قال أشهد أن لا إله إلا الله قال أشهد أن لا إله إلا الله. Müəzzin أشهد أن لا إله إلا الله dediği zaman أشهد أن لا إله إلا الله desə, ثم قال أشهد أن محمد رسول الله قال أشهد أن محمد رسول الله. Müəzzin أشهد أن محمد رسول الله dediği zaman sizden bir أشهد أن محمد رسول الله desə, ثم قال حي على الصلاة قال لا حول ولا قوة إلا بالله. Sonra حي على الصلاة dediği zaman لا حول ولا قوة إلا بالله desə, ثم قال حي على الفلاح. Müəzzin حي على الفلاح dediği zaman لا حول ولا قوة إلا بالله desə, ثم قال الله أكبر الله الله أكبر الله أكبر الله أكبر الله أكبر dediği zaman الله أكبر الله أكبر desə, sonra لا إله إلا الله dediği zaman لا إله إلا الله desə, من قلبه قلبinden desə cennete داخل olar. لا إله إلا الله من قلب. Yəni bu sözləri yəni ayıq qəlblə anlayaraq, dərk edərək desə cənnətə daxil olar. Fəmən qalə mithlə mə yəqul müəzzin əv qalə indəl həyələteyni lə həvlə və lə quvvətə illə bilə əv cəmə beynəl həyələteyni vəl həvqələ fəqad əsabə inşəəllah. Kim müəzzin dediklərini təkrar edərsə, yaxud müəzzin həyələs-sələ və həyyələl-fələh sözlərini dedikdə eşidən şəxs lə həvlə və lə quvvətə illə billəh deyərsə, yaxud həm həyyələl-sələ və həyyələl-fələh, həm də lə həvlə və lə quvvətə illə billəh sözlərini deyərsə, inşallah bütün hallarda doğru etmiş olar. Fə idə fərəğəl müəzzinu minəl-əzəni أو الإقامة وأجابه السامع قال بعد الفراغ ما يأتي في الحديثين عن عبد الله بن عمر أنه سمع النبي صلى الله عليه وسلم يقول إذا سمعتم المؤذن فقولوا مثل ما يقول ثم صلوا علي فإنه من صلى علي صلاة صلى الله بها عليه عشرا ثم سلوا الله لي الوسيلة فإنها منزلة في الجنة لا تنبغي إلا لعبد من عباد الله وأرجو أن أكون أنا هو فمن سأل الله لي الوسيلة حلت عليه الشفاعة. Müəzzin əzan və ya iqaməni bitirdikdən və eşidən kimsə onu dediklərini təkrar etdikdən sonra qarşıdakı iki hədisdə deyilənləri oxuyur. Abdullah ibn Amr radiyallahu anhu Peyğəmbərdən sallallahu aleyhi və səlləmdən belə eşitdiyini rəvayət edir. Müəzzini eşitdikdə onun dediyi kimi deyin, sonra mənə salavat deyin. Həqiqətən kim mənə bir salavat deyərsə, onun əvəzində Allah ona 10 salavat edər. Sonra Allahdan mənim üçün vəsilə istəyin. Həqiqətən vəsilə cənnətin bir mərtəbəsidir. O yalnız Allah bəndələrindən birinə layiqdir. Allahdan diləyirəm ki, o adam mən olum. Kim Allahdan mənim üçün vəsilə istəyərsə, şəfaətə nail olar. Və an Cəbirə ənə Rasulullah sallallahu aleyhi və səlləmə qal, mən qalə xinə yəsmə'un nidə, Allahümmə rabbə hədiyi dəvəti təmmə və salatil qaimə, əti Muhammedən il vəsilətə və fadilə və bəəthu məqamən məhmudən illəzi vəəttə həllət ləhu şəfaəti yəvməl qiyamə. Cəbir radiyallahu anhü Peyğəmbərin sallallahu aleyhi və səlləm belə dediyini rivayət edir. Kim əzanı eşidərkən belə deyərsə, qiyamət günü şəfaətim ona halal olar. Allahım,
bu mükəmməl duanın, əzanın, dəyişilməyən namazın Rəbbi, sənsən, cənnətin ən yüksək məqamı, vəsiləni və hər şeydən üstün fəzilət məqamını Muhammədə bəxş et, onu vəd etdiyin məqamul məhmuda yetişdir. Yetişdir bu duanı deyərsə, qiyamət günü şəfaatim ona vacib olar. Fəidə, faydalı bir məlumat. Yüstəhəbu lilmusmi əl-iqtər minə dua beynəl ədən vəl-iqamə, fə innə dua xinə izin müstəcəb. An Ənəs radiyallahu anhü qal, qal Rasulullah sallallahu aleyhi və səlləm, əd-duau lə yuraddu beynəl ədəni vəl-iqamə. Müsəlmanın əzanı ilə, müsəlmanın əzan ilə iqamə arasında çoxlu dua etməsi bəyənilən haldır. Əzanla iqamə arasında çoxlu dua etmək müstəhəbdir, bəyənilən bir işdir. Çünki bu vaxt edilən dua məqbuldur. Ənəs radiyallahu anhu Peyğəmbərin sallallahu aleyhi və səlləm belə dediyini rəvayət edir. Əzanla iqamə arasında edilən dua rədd olunmaz, yəni qabul olunar. Bununla kifayətlənir. Allah Teala işləyib yaxşısına tabi olanlardan etsin. Və sallallahu alə nəbiyyinə Muhammed və alə alihi və sahbihi və səlləm.